Nazirlər Kabineti icbari tibbi sığorta üzrə dövlət büdcəsinin vəsait hesabına sığorta haqqının 2020-ci ildə mərhələli şəkildə ödənilməsi qaydasında dəyişiklik edib. Dəyişikliyə əsasən, icbari tibbi sığorta üzrə dövlət büdcəsinin vəsait hesabına sığorta haqqı 2020-ci ildə deyil, 2020-2021-ci ildə mərhələli şəkildə ödəniləcək. Qüvvədə olan qərara əsasən, sığorta haqqının adam başına məbləği Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2019-cu il 27 dekabr tarixli 504 nömrəli qərarı ilə təsdiq edilmiş icbari tibbi sığortanın ölkənin inzibati ərazi vahidləri üzrə tətbiqi ardıcıllığına uyğun olaraq icbari tibbi sığortanın yanvar-mart aylarında tətbiq edildiyi inzibati ərazi vahidləri üzrə 90 manat, aprel-iyun aylarında tətbiq edildiyi inzibati ərazi vahidləri üzrə 67 manat 50 qəpik, iyul-sentyabr aylarında tətbiq edildiyi inzibati ərazi vahidləri üzrə 45 manat, oktyabr-dekabr aylarında tətbiq edildiyi inzibati ərazi vahidləri üzrə 22 manat 50 qəpik təşkil edirdi. Dəyişikliyə əsasən, sığorta haqqının adam başına məbləği Nazirlər Kabinetinin 2020-ci il 10 aprel tarixli 136 nömrəli qərarı ilə təsdiq edilmiş icbari tibbi sığortanın ölkənin inzibati ərazi vahidləri üzrə tətbiqi ardıcıllığına uyğun olaraq aşağıdakı kimi müəyyən edilir. 2020-ci il üzrə icbari tibbi sığortanın 2020-ci il yanvar ayından etibarən tətbiq edildiyi inzibati ərazi vahidləri üzrə 90 manat, 2021-ci il üzrə icbari tibbi sığortanın 2021-ci ilin yanvar ayından tətbiq edildiyi inzibati ərazi vahidləri üzrə 90 manat plus 90 manat, ölkə üzrə istehsal qiymətlərinin indeksi aprel ayından tətbiq edildiyi inzibati ərazi vahidləri üzrə 67 manat 50 qəpik plus 67 manat 50 qəpik vurulsun, ölkə üzrə istehlak qiymətlərinin